Bəli, 5 gündən sonra Xocalı soyqırımının qurbanları alınacaq. Bununla bağlı artıq Xocalı parkında hazırlıq işlərinə başlanılıb. Əməkdaşlarımız hazırlıq prosesi ilə elə yerindəcə maraqlanıblar. Ətraflı onların hazırladıqları süjetdən məlumat alacaqsınız. Bu il Xocalı soyqırımının törədilməsindən 29 il ötür. Həll olduğu kimi bu ildə soyqırım qurbanlarının xatirəsinin yad olunması üçün Ana Haray heykəli ətrafı, eyni zamanda Xocalı parkında hazırlıq işləri aparılır. Ətrafa soyqırım tarixini əks etdirən, eyni zamanda soyqırım zamanı həlak olanların şəkillərinin əks olunduğu plakatlar asılır. Xocalı parkında hazırlıq işlərini artıq neçə gündür ki başlanılıb. Düzdür, Ana Haray abidəsi mütəmadi ziyarətçilərə açıq olduğundan hər zaman diqqətlidir. Bununla belə yenidən abadlıq və təmizlik işləri görülüb, ətrafa növsümü gül və dekorativ bitki kolları əkilib. Hər il biz bu güllərin əkilməsində, güllərin deməli çiçəklərin əkilməsində müxtəlif dizaynlar, fərqli dizaynlar verdi. Bu dəfə də deməli fərqli dizaynla həmin gül kolları, çiçəkləri də əkilir. Eləcə də Xocalı prospekti boyu binaların fasadlarına deməli Xoca soyqırımının əks etdirən banerlər, əks etdirən şüarlar vurulur. Hazırda ərazidə son tamamlama işləri görülür. Artıq bir neçə gün sonra Xocalı parkı və Ana Haray abidəsinin ətrafı anım tədbirləri üçün hazır vəziyyətə gətiriləcək. Bu il soyqırım qurbanları ilk dəfə olaraq pandemiya şəraitində anılacaq. Xətai rayon icra hakimiyyətindən verilən məlumata görə bu baxımdan karantin rejimi qaydalarının gözlənilməsinə xüsusi nəzarət olacaq.